şakitleri adına sizi salamlayırıq. Sizin 60 yaşınız tamam oldu. Sizi bu münasibətlə təbrik edirik. Mən sizin həyatınız haqda kiçik məlumat aparmışam. Elçin Hüseynbəylinin ədəbi təxəllüsü Qaraçuxadır. 1961-ci il dekabrın 23-də Cəbrayıl rayonunda anadan olub. 1979-cu ildə həmin rayonun Şükürbəyli kənd tam orta məktəbinə əla qiymətlərlə bitirib. 1989-cu ildə Moskva Dövlət Universitetinin jurnalistika fakültəsində fərqlənmə diplomu ilə bitirib. 1997-ci ildə Varşovda İnsan Haqları Yay Məktəbinin məzunu olub. 1999-cu ildən müxtəlif kirdə, o cümlədən Azadlıq Radiosunda işləyib. Radionun Bakı bürosunu yaradıb. Azərbaycanda yeni informasiya modelini ilk təqdim edənlərdəndir. Əməkdar incəsənət xadimidir. Elçin Hüseynbəyli, nasir, yazıcı, dramaturg, publisist, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Ulduz Jurnalının və Ədəbiyyat Qəzetinin baş redaktoru, AYB-nin katibi və Azərbaycan Respublikasının əməkdar incəsənət xadimidir. Elçin Hüseynbəyli son 10-15 il ərzində Qarabağda baş verən olaylarla bağlı qələmə aldığı povestlərini, hekayələrini 2018-ci ildə yazdığı Gözünə Gün Düşür kitabında cəmləyib. Elçin Hüseynbəylinin Qarabağ müharibəsi ilə bağlı ilk sözü Qurdun Şərqisi adlı povesti olub. Mərhum akademik Tofiq Hacıyev yazırdı ki, Elçin dil ifadə tərzində də yenilikçidir. Bu fakt bitkin üslub gerçəkliyidir. 1980-1982-ci illərdə keçmiş Sovet ordusunda piyada qoşunlarda uğurlu hərbi xidmət keçir. Əlaçı əsker döş nişanına layiq görülmüşdür. 1989-cu ildə Lomonosov adına Moskova Dövlət Universitetinin jurnalistika fakültəsinin fərqlənmə diplomu ilə bitirmişdir. 2000-ci ildə istedadlı gənc yazar kimi prezident təqaüd edir. 2008-ci ildə isə prezidentin xüsusi mükafatına layiq görülür. 2001-ci ildə Yusif Səmədoğlu adına ən yaxşı nəsr əsəri. 2007-ci ildə Qunay, 2009-cu ildə isə Mədəniyyət və Turizm Nazirliyinin Qızıl Kəlmə, eləcə də bir sıra ədəbi ödüllərə layiq görülmüşdür. 24 May 2019-cu ildə Azərbaycan Respublikasının Əməkdar İncəsənət Xadimi Fəxri adına layiq görülmüşdür. Xalq yazıcısı Anar onu yeni nəsil ədəbiyyatının layiqli təmsilçisi və sintetik janrlarda yazan qələm adamı kimi dəyərləndirib. Adamın faciəsi 1992-ci il fevral 25-də Nirmansına keçəndə Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı motosiklet alayının iştirakı ilə Xocalı şəhərini işğal edərkən etnik azərbaycanlılara qarşı baş vermiş soyqırımdır. Xocalının saxlanılan sakinlərinə qarşı zorakılıq tətbiq edilmişdir. Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106-sı qadın, 72 qoca və qara olmaqla 130 uşaq valideynlərindən birini itirib, 25 uşağı hər iki valideyni itirmişdir. 8 ailə tamamilə məhv edilmişdir. Mən Firuzə Qarşı Xəncər hekayəsini oxudum. Mən bu hekayəni Tofiq, Zeynəb, Gülər obrazları ilə tanış oldum. Mən sevindim ki, Zeynəb Ağdam'a gedib çata bildi. Amma Ağdam'a gedə bilməyənlər də var idi. Mən Tofiqin gəldiyini də görmək istəyərdim. Ermənilər o qədər günahsız insanları qətlə yetirdilər. Mən bu hekayəni oxuyanda çox kədərləndim. Mənfur düşmənlər cavan, yaşlı, körpə demədən bütün insanları vicdansızlıqla öldürdülər. Üstəlik insanları öldürməklə qalmayıb, onların yurt yuvalarını dağıtdılar. O ölən insanların qanı yerdə qalmayacaq və qalmadı da. Siz uşaqlara fikiriniz, arzumuz. İnşallah bu pandemiya aradan qalxandan sonra inşallah bir dəfə görüşərik də uşaqlarla. Uşaqlar arzuluyurlar ki, sizinlə görüşsünlər. Siz uşaqlara arzumuz, fikiriniz. Yaradıcılığınızda qarşıda duran hansı məqsədlər var, hansı planlarınız var? O barədə uşaqlar sizi dinləyirlər. Pandemiya bitəndən sonra gəlib görüşərik. Son illər, yəni bilirsiniz ki, bizim 44 günlük zəfər, müharibənin zəfərlə başlayacaqdır. Hamımız qürurumuz, hamımız sevincliyik. Və bəlkə istəmərik ki, bir daha müharibə olsun. Müharibə can sadadır, müharibə insan gizlidir. Yəni ona görə də biz heç vaxtını istəmədik. Ancaq sadəcə olaraq erməni faşistləri razılaşmadılar, heç nəyə razılaşmadılar. Onlar nəsə müharibəni davam elətdirdilər. Bundan başqa da özünüz bilirsiniz ki, böyük bir savaş açmaq istədilər, yeni bir savaş açmaq istədilər və dəmir yumruqları başın əlidir. Gündə mən uşaqların qarşısında nə durum? Mən əlbəttə
yani uşaqlar yaxşı oxusunlar, yaxşı vətəndaş olsunlar, öz ölkələrinə, zərərli vərdişlərdən kənarda dayansınlar. Bilsinlər ki, onda təkcə öz valideynlərlə, öz ətraflarla yox, həm də bütün ölkəyə lazım, bütün bəşəriyyətə lazım, bütün dünyaya lazım. Çünki onların içindən ilə ağırlı olanlar, ilə ağırlı həkimlər, ilə deyək ki, nə oxal deyən, dünya adlı kəşflər eləyən insanlar olan, bəlkə bax, elə idi bizim tanıdığımız təhsil eləyənəmizə, pandemiya açarıq, bəlkə də onlar tapabilərlər. Yəni, bu çox vacibdir. Mən uğurlar arzulayıram, həmişə atalanları bilirlər, həmişə günəş olsun, həmişə sevinsinlər və bilsinlər ki, onlar bütün bəşəriyyətə lazımlar, bəşəriyyət bu. Onların gələcəyi çox açıq. Normal yaracılıq, yaracılıq öz qaydası ilə gedir. Uşaqlar üçün deyim ki, belə təxminən bu 5-ci sinif yaşlı uşaqlar üçün mən bənzi mağlulara bir kitab bırakmışdır. 2 ildən, Rusu Azərbaycan dillərindən. Allah qoysa yəqin uşaqlar da nə zamanca buna oxuyacaqlar. Sonra Banuşşəhər əhliyyatlı nağıllar uşaqlar üçün təxmin yazıram. Orada da şişqaldan azad olunmuş torpaqlarımızdan ürəklər açılır. Belə yəni, uşaqlar üçün bu layihələr işləyən böyük romanlar var. Uşaqlar inşallah böyüyənlə soru var. Çox sağ olun, bir daha diqqətə görə. İnşallah yaradılığınızda, şəxsi həyatınızda uğurlar arzuluyuruq, can sağlığı arzuluyuruq. Bir daha Yetim müəllim, sizi 60 illik yubileyiniz münasibəti ilə uşaqların adından da Məktəbimizin kollektivi adından da bir daha təbrik edirik. Siz bizim fəxrimizsiniz. Biz sizinlə qürur duyuruq və arzuluyuruq ki, inşallah yaradıcı uğurlarınız Cəbrayildə davam etsin. Cəbrayildə görüşək. Çox sağ olun, təşəkkür edirəm.